Saç düzləşdirici keratin məhsulları böyrək çatışmazlığına səbəb olur. Bəzi saç düzləşdirici məhsulların tərkibində glikoksilik turşusu aşkar edilib. Bu vasitələrin istifadəsi böyrək çatışmazlığına səbəb olur. Məhsulu heyvanlar üzərində sınaqdan keçirən Fransanın Paris şəhərindəki Tenon xəstəxanasının nefroloqu, tibb bilimləri doktoru Emmanuel Letanerve olub. Onun sözlərinə görə düzləşdirici krem və vasitələrin tətbiqindən 24 saat sonra son dərəcə ağır kəskin böyrək çatışmazlığı riski üzə çıxıb. Nümunələr bütün böyrək borularında kalsium oksalat turşusu aşkar edib. Tədqiqatçılar bu məhsullardan uzaq durmağı məsləhət görür.